Növbəti sujetimizdə isə sahibsiz küçə itlərinə sahib çıxan, onlara yardım edən gənclərdən danışacağıq. O gənclər ki, onlar bir çoxlarının etmədiyi nümunəvi addım atıblar. Heyvansəvər gənclərin bu addımı barədə ətraflı Emin Vaqifoğlu danışacaq. Əvvəlcə itləri öz həyətlərində saxlayan gənclər daha sonra onların çoxaldığını görüb sığınacaq yaradıblar. Həvva Rüstəmli bildirir ki, onlar daha çox yardıma ehtiyacı olan xəstə ya da ki, zədələnmiş itləri sığınacağa cəlb edirlər. Bu itlərin əksəriyyəti elə bura ölümcül vəziyyətdə gətirilərək müalicə edilib. Xaçmaz rayonunda yaşayan iki bacının həyata keçirdiyi layihə nəticəsində təxminən 100-ə yaxın küçə iti bir yerə toplanılıb və onlar üçün beləcə sığınacaq yaradılıb. Biz bunlar küçədən yığırıq. Küçədə sahibsiz, yaralı, yəni köməyə ehtiyacı olan heyvanlardır. Heyvanlara sonsuz sevgisi ilə tanınan müsahibin bəzi insanların heyvanlara olan münasibətlərinə görə təəssüfləndiyini qeyd edir. Biz onları qorumalıyıq. Çünki bizim şuurumuz var. Biz ən azından nəsə bir haramız ağrıyanda gedib başa sala bilirik, nəsə deyə bilirik. Amma onlar deyə bilmir. Onlar öz baxışları ilə bizə nəsə deməyə çalışırlar. Amma təəssüf ki, bəzi insanlar bunu başa düşmür. Könüllülər sığınacaqda saxlanılan itlərin yeni sahiblərinə verilməsi üçün də iş aparırlar. Bu vaxta qədər 60-a yaxın it yeni sahibinə verilib. Buradakı itlərə vaxtlı-vaxtında bütün peyvəndlər vurulur. İtlərə gün ərzində təxminən 100 kiloqram istifadəyə yararsız ət verilir. Ümumilikdə isə itlərin yemlənməsi, müalicəsi və digər xərclər üçün bir aya 2000 manata yaxın vəsait xərclənir. Onlara bu işdə könüllülər yardım edirlər. Gənclər aidiyyatı qurumları da onlara dəstək olmağa çağırır. Könüllülər sığınacağın rəsmi qayda də hansısa qurumun və ya təşkilatın himayəsində fəaliyyət göstərməsini istəyirlər. Emin Vaqifoğlu, Fərqanə Səfər, Spois, Xaçmaz.